بسم الله والحمد لله وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله صلى الله عليه وآله وسلم أما بعد السلام عليكم ورحمة الله وبركاته الحديث الثالث عن عبد الله بن عمر رضي الله عنهما قال سمعت رسول الله صلى الله عليه وسلم يقول Abdullah ibn Ömər radiyallahu anhuma deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin belə dediyini eşitdim. Bunu yəl-İsləmu alə xams. Şəhədətə la iləhə illallah və ənnə Muhammedən Rasulullah, İslam 5 şey üzərində bina edilib. Allahdan başqa haqq məbudun olmadığına, Muhammedin onun Rasulü olduğuna şəhadət etmək, və iqam-i salah, və itə-i zəkə, və həcc-i l-beyt, və savm-i ramadan. Namaz qılmaq, zəkat vermək, Kəbəni ziyarət etmək və Ramazan orucu. Rəvahül Buxari və Müslim. Deməli, bu hədisin rafisi Abdullah ibn Ömər. Radiyallahu anhumadır. Ömər ibn Xattabın oğlu. Abdullah. Hicrətdən 10 il qabaq. Yəni, Peyğəmbər sallallahu aleyhi və səlləmə peyğəmbərlik verilən il, bi'sətin birinci ili dünyaya gəlib. Yəni, Mədinəyə hicrət edəndə artıq 9-10 yaşı var idi təxmini olaraq. Və sonra digər müsəlmanlar Mədinəyə hicrət edəndə, o da atası Ömər ibn Xattab ilə birlikdə Mədinəyə hicrət edir və ilk qatıldığı İştirak etdiyi döyüş xəndək döyüşü olur. Bədir döyüşündə iştirak etmək istəyir, yaşı az olur. Təxmini 11-12 yaşı olur. Və Allah Rasulü aleyhissalatü vəsələm icazə vermir. Uhud döyüşündə də həmçinin. 12-13 yaşı olur, iştirak etmək istəyir, Allah Rasulü aleyhissalatü vəsələm icazə vermir. Və ilk iştirak etdiyi döyüş xəndək savaşı olur, və o vaxtı da 14 ya 15 yaşı olur. Radiyallahu anhum. Və Peyğəmbər sallallahu aleyhi və səlləm İbn Ömər barədə demişdi ki, Ni'mən racul, Abdullah, ləv kənə yusalli minəlləy. Abdullah nə gözəl, nə salih kişidir. Kaş gecə namazı da qılsaydı. Abdullah salih kişidir, yaxşı insandır. Gecə namazlarına da qalxsaydı, lap yaxşı olardı. Və Allah Rasulü aleyhissalatü vəsələmin bu sözündən sonra İbn Ömər radiyallahu anhuma gecə namazlarını tərk eləmir. Ta ömrünün sonunacaq. Hətta rəvayət edirlər ki, can üstündə olanda deyirdi ki, bu dünya ləzzətlərindən dadı damağımda qalan iki şey oldu. Dünyadan mənə qalan iki ləzzət oldu. Bir, isti yay günlərində tutduğum oruclar, bir də soyuq qış gecələrində qalxdığım gecə namazları və bunu dünya ləzzəti adlandırır İbn Ömər radiyallahu anhuma. Yəni, abid və zahid sahabələrdən idi və həmsinin Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnətinə tabiçiliyi də çox həssas idi. O dərəcədə həssas idi ki, hətta Allah Rasulü aleyhissalatü vəsələm bir yerə səfər edəndə qəsdli olaraq yox, təbii olaraq, səfər vaxtı, yolda, hansısa bir ağacın kölgəsində kölgələnərdisə, istirahət edib sonra yoluna davam edərdisə, İbn Ömər radiyallahu anhuma da oradan keçəndə həmin ağacın altında kölgələnər, biraz istirahət edib sonra yoluna davam edərdi. Peyğəmbərə tabi olmaq qəsdi ilə, yəni adəti niyyəti ilə ibadətə çevirirdi. Sanki addım və addım Allah Rasulü aleyhissalatü vəsələmi izləyirdi. Və həmsinin İbn Ömər radiyallahu anhu Əl-Əbədilətül Ərba adamdır. Dörd Əbədilədən. Əl-Əbədilətül Ərba nədir? Sahabələr içərisində dörd Abdullah olur. Ataları da sahabə olur. Yəni, sahabə övladı olan dörd Abdullah. Onlardan birisi də budur. Ömərin oğlu.
Hansı ki yaşları az idi və Allah Rasulunun vəfatından sonra da xeyli yaşadılar. Kimlər idi? Abbasın oğlu Abdullah, Abdullah ibn Abbas. Zübeyrin oğlu Abdullah, Abdullah ibn Zübeyr. Amrın oğlu Abdullah, Abdullah ibn Amr. Bir də Ömərin oğlu Abdullah, Abdullah ibn Ömər. Radiyallahu anh. Həmçinin İbn Ömər Peyğəmbər sallallahu aleyhi ve sellemdən ən çox hədis nəql edən 7 sahabədən birisidir. Və ən çox hədis nəql edən 7 sahabə, yəni mindən artıq hədis nəql edən 7 sahabə. Onlar kimlərdir? Birincisi Abu Hüreyrədir. Sonra gəlir İbn Ömər, ikinci yerdə. Sonra Ənəs ibn Məlik. Sonra möminlərin anası Ayşə radiyallahu anhə, sonra İbn Abbas, sonra Cabir ibn Abdullah, sonra da Əbu Səid Əl-Xudri radiyallahu anhum. Bu 7 sahabə mindən artıq hədis nəqlədən sahabilərdəndir. Muhammed ibn Ədəm Əl-Əthüb rəhməllah şehrində deyir ki, وَالْمُكْثِرُونَ فِي رِوَايَةِ الْخُبَرِ مِنْ سَحَابَةِ الْأَكَارِمِ الْغُرَرِ Yəni, fəzilət sahibi sahabələrdən ən çox hədis nəqlədən kəslər kimlər idi? Əl-Mukthiruna fi rivayatil xubar min əs-sahabatil akarimil qurar Abu Hurayrata yalihi ibn Umar fa Anas fa zawjatul hadil abar thumma ibn Abbas yalihi Jabir wa ba'dahu al-Khudri wa huwa al-akhir. Sonra isə Abu Said al-Khudri idi və bu da o 7 nəfərin və o al-akhir sonuncusudur. Və İbn Ömərin radiyallahu anhunun rəvayət etdiyi hədislərin sayı 2630 hədisdir. Buxari Müslimdə ümumilikdə rəvayət olunan hədislərin sayı 280 hədisdir. 168-ini Buxari Müslim birlikdə nəql edib. 31-ni Müslim, 81-ini də Buxari. Və bu hədis də o hədislərdən birisidir. Buxari və Müslimin ittifaqla rəvayət etdiyi hədislərdəndir, İbn Ömərdən, radiyallahu anhumə. Və bu hədisi İbn Ömər, radiyallahu anhumə, bir çox yerdə nəql edib. Və bunun da dəlili bu hədisi ondan bir çox ravinin nəql etməsidir. Və İbn Ömərin bu hədisi nəql etməsinin səbəblərindən birisi nə olub? Səbəblərindən birisi bu olub ki, biri gəlib ona deyir ki, ey İbn Ömər, sən hər il ümrə edirsən, həcc edirsən, ibadətə çəkilmirsən, amma nə üçün döyüşmürsən? Belə bir sual verir. Çünki İbn Ömər radiyallahu anhümə ümumiyyətlə fitnədən uzaq, fitnə döyüşlərindən uzaq duran sahabələrdən idi. Məsələn, Cəməl, Sfeyn savaşlarında iştirak etməyib. Sahabələr arasında olan savaşlarda. Həmçinin Həccac ibn Yusufun zamanında olan fitnələrdən uzaq durub. O zaman ki, Yezid ibn Muaviyyə ölür, oğlu xilafətə gəlir, 2-3 ay xilafətdə qalır, xilafəti sayılmır. Həmin vaxt Abdullah ibn Zübeyr Məkkədə öz xilafətini elan edir, ona biyyət edirlər. Hicaz əhli. Və Muaviyyənin oğlundan sonra Mərvan ibn Həkəm hakimiyyətə gəlir və bu məsələni Həccac ibn Yusufa tapşırır ki, bu məsələni həll elə. Və o da ordu ilə Məkkəyə doğru gəlir və İbn Zübeyrin belə desək, qiyamını yatırır. Hətta alimlər ixtilaf ediblər, görəsən həmin vaxtı xəlifə kim sayılıb? Abdullah ibn Zübeyr yoxsa Muaviyyənin oğlu və s. Bütün bu fitnələrdən uzaq olub İbn Ömər radiyallahu anhuma. Elə həmin vaxt bu biri gəlib İbn Ömərə sual verir ki, sən nə üçün savaşmırsan? Və savaşmırsan deyəndə, yəni bildiyimiz cihadı qəsd eləmir. Yəni bu fitnə savaşlarını nəzərdə tutur. Sanki İbn Öməri qınıyır və onda İbn Ömər radiyallahu anhuma bu hədisi nəql edir. Deyir ki, mən Peyğəmbər sallallahu aleyhi və səlləmdən eşitdim ki, bunu yəl İslamu alə xams. İslam 5 şey üzərində qurulub.
İki şəhadətdir, namazdır, oruzdur, zəkatdır, həcdir. Yəni, mən İslamın üzərindəyəm. Sən ki, məni qınıyırsan, ibadətə çəkilmirsən, hə? Nə üçün döyüşmürsən? İbn Ömər radiyallahu anhümə cavab verir ki, mənim üzərində olduğum bu şey İslamın üzərində olduğu əsaslardır. Və bu əsasların içərisində sən dediyin şey yoxdur. Yəni, bağilərlə savaşmaq. Bu, İslamın rükunu deyil. Və bu hədislə o sual verənə cavab verir və İbn Ömər bir növ bununla nə demək istəyir, hansı hədisə işarə edir? İmam Müslimin rəvayət etdiyi hədisə ki, Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, Əl-ibadətu fil-hərc kəhicrətin iləy. Hərc vaxtı, yəni hərc mərclik, fitnə zamanında ibadətə çəkilmək mənim yanıma hicrət etməyə bərabərdir. Sanki İbn Ömər ona bu mesajı verir. Və bu sualı verən əl çəkmir və İbn Ömərə deyir ki, bəs axı, və bu qeyd elədiyim qissə də Səhih Buxarıda gəlir və digər hədis kitablarında. Və İbn Ömərə tezdən sual verir, deyir, axı Allah Quranda deyir axı, وَإِنْ طَائِفَتَانِ مِنَ الْمُؤْمِنِينَ اقْتَتَلُوا فَأَصْلِحُوا بَيْنَهُمَا فَإِنْ بَغَتْ إِحْدَاهُمَا فَقَاتِلُوا الَّتِي تَبْغِي حَتَّى تَفِيءَ إِلَى أَمْرِ اللَّهِ Möminlərdən iki tayfa bir-birləri ilə savaşanda, yəni məsələn, Həccac İbni Yusufun dəstəsi ilə Abdullah İbni Zübeyrin dəstəsi. Hə? O iki dəstədən hansı bağı olsa, bağı olan dəstəyə qarşı savaşın, hətta Allahın əmrinə qaydanazan. Demək istəyir ki, Abdullah İbni Zübeyr bağıdır, baş qaldırıb, sənə vacibdir ki, bu ayıyı əsasən ona qarşı savaşasan. İbni Öməri İbni Zübeyrə qarşı savaşmağa təhrik edir. Bunun da məqsədi nə idi? Çünki İbni Zübeyr elə bir adam idi ki, o qatılsaydı, özü ilə, arxası ilə çox adamı apara biləcəkdi. Çünki sözü dinlənilən, fəzilət sahibi sahabələrdən idi. Və İbn Ömər radiyallahu anhuma da gözəl cavab verir, deyir ki, mənim fitnə savaşlarından uzaq durub, sənə görə bu ayəyə əməl etməyib, qınanmağım fitnə savaşlarına qatılıb, fitnə savaşlarında iştirak edib, əlimin bir möminin, müsəlmanın qanına bulanmasından daha xeyirlidir. Yəni, sən deyirsən ki, sən bu ayı əməl etmirsən, mən də deyirəm ki, əgər sənə görə mən bu ayı əməl etmirəmsə, mənim bu ayəyə əməl etməyib, buna görə qınanmağım, وَمَنْ يَقْتُلْ مُؤْمِنًا مُتَعَمِّدًا فَجَزَاؤُهُ جَهَنَّمُ خَالِد۪ينَ ف۪يهَا أَبَدًا Ayəsinə tuş gəlməyimdən daha xeyirlidir. Kim bir mömini bilərəkdən öldürsə yeri əbədi cəhənnəmdədir. Və sual verən yenə də susmur. Deyir, bəs axı Allah Quranda deyir axı, قَاتِلُوهُمْ حَتَّى لَا تَكُونَ فِتْنًا Onlarla savaşın, hətta fitnə yox olanacaq. Və yəkunə dinu lillah və din də Allahın olanasan. Savaşın. Yəni, savaş ki, fitnə yox olsun. İbn Ömər radiyallahu anhu da deyir ki, yəni, sən narahat olma, biz bu ayə ilə onsuz da əməl etmişik. Peyğəmbər sallallahu aleyhi və sələmin zamanında, o zaman ki, İslam, müsəlmanlar zəif idi, İslam zəif idi, biz Allah uğrunda savaşdıq, hə? Müşriklərlə, və beləcə fitnə yer üzündən silindi və din də Allaha məxsus oldu. Lakin siz indi savaşırsınız, sizin savaşmağınızla olmayan yerdə fitnə ortaya çıxır və din də Allahdan başqasına qalır. Yəni, demək istəyir ki, bu ayəni öz batil əməllər bizə yem etməyin, alət etməyin. Və İbn Ömərin bu hədisi rəvayət etməsinin səbəblərindən birisi bu olub. Və həmçinin bu hədis, bu hədisdə gələn İslamın 5 rükunu bundan qabaqki hədisdə Cəbrail hədisində qeyd olunmuşdu. Çünki Cəbrail Peyğəmbər sallallahu aleyhi və səlləmlə soruşanda ki, fəxbirnə anil İslam və Allah Rasulu İslamı bu 5 rükunla vəsifləndirir. Və biz orada izah etmişdik. Çünki Cəbrail hədisində açıq deyildi. Ona görə biz dedik ki, Allah Rasulu sallallahu aleyhi və səlləm burada İslamın özünü yox, İslamın özəyini tərif edib.
Amma bu hədisdə isə, yəni bu təfsirə ehtiyac yoxdur. Çünki hədisdə açıq aydın gəlib. Hədisdə gəlib ki, buniyəl İslamu alə xams. Və bir rəvayətdə gəlib ki, alə xamsi dəaim. Mərvazin rəvayətində. Ki, İslam 5 sütun üzərində qurulub. Və bir rəvayətdə gəlib ki, müənnəsdə, buniyəl İslamu alə xamsə. Yəni, xamsətə ərkən. Mənası eynidir. Yəni, İslam 5 sütun, 5 dirək üzərində bina edilib. Və bunlar İslamın üzərində bina edildiyi 5 əsasdır. Və digər əhkamlar ki var, cihad olsun, qurbanlıq olsun, şəriətin digər əmirləri, qadağanları ki var, onlar bu binanı kamilləşdirən ibadətlər, əməllərdir. Sanki elə bil, Allah Azəvə Gəllən hər bir hökmü bu binada bir kərpiz rolunu oynayır. Lakin bu binanın özəyi, təməli nədir? Hədisdə qeyd olunan bu 5 əsas. Və Allah Rasulü Aleyhisselatü Vesselam buyurur ki, bu niyəl İsləmu alə xams. İslam 5 əsas üzərində qurulub və burada Allah Rasulü Aleyhisselatü Vesselam İslam deyəndə nəyi nəzərdə tutur? Çünki İslam deyəndə iki şey nəzərdə tutulur. Bir var əl-İsləmul əm, bir də var əl-İsləmul xas. İmumi mənada İslam, bir də var xüsusi mənada İslam. İmumi mənada İslam nədir? Əl-istisləmu lillahi bit-tavxid vəl-inqiyadu ləhu bit-ta'a vəl-bəraətu minəş-şirki və əhlihi. Yəni, tavxid ilə Allaha təslim olmaq, itayət ilə ona boyun əymək, şirkdən və şirk əhlindən uzaq durmaq. İmumi mənada İslam budur. Və ümumi mənada bütün peyğəmbərlərin dini nə olub? İslam. Şəriətlər müxtəlif olsa da. Ona görə Allah Azəvə Gəllə ayədə buyurur ki, İnnə dinə ində Allahi əl-İsləm. Allah qatında din nədir? İslamdır. Və bütün peyğəmbərlərin dinləri İslam olub. Şəriətləri müxtəlif olsa da. Yəni, müəyyən ibadətlərdə, halal haramlarda fərqlilər olsa da, bu əsaslarda hamısı eyni idi. Həmin əsaslar nələri idi? Dedi, ümumi mənada İslam nə idi? Tovhid ilə Allaha təslim olmaq, itayət ilə Allaha bağlanmaq, şirkdən və onun əhlindən uzaq durmaq. Bu, bütün peyğəmbərlərin dini olub. Bütün peyğəmbərlərin dəvətlərinin əsası olub. Ona qoruca Allah buyurur ki, وَمَنْ يَبْتَغِ غَيْرَ الْإِسْلَامَ دِينَ فَلَنْ يُقْبَلَ مِنْهُ وَهُوَ فِي الْآخِرَةِ مِنَ الْخَاسِرِينَ Kim İslamdan başqa bir din axtarsa, bu mənada, o ondan qəbul olunmayacaq və o axirətdə ziyanı uğrayanlardandır. Ona qoruca Allah buyurur ki, مَا كَانَ إِبْرَاهِيمُ يَهُودِيًّا وَلَا نَصْرَانِيًّا وَلَكِنْ كَانَ حَنِيفًا مُسْلِمًا وَمَا كَانَ مِنَ الْمُشْرِكِينَ İbrahim nə Yahudi idi, nə Nəsrani idi. O Hanif Müslüman idi. Müşriklərdən deyildi. Bu ümumi mənada İslamdır. Bir də var əl-İslamul xas, xüsusi mənada İslam, o da Muhammed sallallahu aleyhi və səlləmin gətirdiyi şəriətdir. Və sual verilsə ki, Allah Rasulü aleyhissalatu vesselam deyəndə ki, bu niyəl İslamu alə xams? İslam 5 şey üzərində bina edilib, burada İslam deyiləndə hansı İslam nəzərdə tutulur? Xüsusi mənada İslam. Yəni, Muhammed sallallahu aleyhi və səlləmin gətirdiyi şəriət bu 5 əsas üzərində bina edilib. Və onlardan birincisi, şəhədətə əllə iləhə illallah və ənnə Muhammedən Rasulullah. Allahdan başqa haqq məbudun olmadığına, Muhammedin onun Rasulu olduğuna şəhadət etmək. Bu, İslamın birinci rüknudur. Ümumiyyətlə, şəhadət deyəndə nə nəzərdə tutulur? Yəni, insanın etiqad etdiyi şeyi dilə gətirib başqalarına elan etməsi. Necə ki, məhkəmədə bir şeyi sübut etmək üçün qazi, hakim, şahidlər gətirir. Şəhadətin mənası budur. Yəni, sanki insan içində olan etiqadına nə edir? Şahidli edir, dili ilə. Bunu başqalarına elan etməsi ilə. Ona görə şəhadətin üç rüknü var. Onlar nələrdir? Birincisi, etiqad edib qəlbdə bilmək, qəlbdə ona inanmaq, onu dilə gətirib başqalarına elan etmək.
Buna deyirlər şəhadət. Hə, ola bilsin, müəyyən üzrə ola bilər. İnsan elə bir yerdə yaşayar ki, elan edə bilməsin, qorxusun. Şəhadəti dilə gətirməkdən, ölüm qorxusu və s. bu istisnai hallardır. Amma ümumilikdə şəhadətin rukunları bu üç şeydir. Bununla şəhadət tamamlanır. Şəhadət məfhumu budur. Və şəhadətin birinci qismi nədir? Allah Azza və Cəllədən başqa haqq məbudun olmadığına şəhadət etmək. Lə iləhə illallah. Yəni, lə məbudə bi haqq illallah. Lə məbudə bi haqq illallah. Yəni, məsələn, bəzi insanlar lə iləhə illallahı necə başa düşüb? Lə iləhə illallah, yəni Allahdan başqa Allah yoxdur. Allahdan başqa xaliq yoxdur. Allahdan başqa rəb yoxdur. Allahdan başqa yaradıcı yoxdur. Yox. Lə iləhə illallahın mənası bu deyil. Niyə? Çünki lə iləhə illallahın mənası bu olsaydı, Məkkə müşrikləri bunu deyərdilər. Peyğəmbər sallallahu əleyhi və səlləm onlara deyəndə ki, lə iləhə illallah deyin və qurtulun, fəlaha çatın deyərdilər. Niyə? Çünki onlar onsuz da yaradanın, idarə edənin, ruzu verənin Allah olduğuna etiqad edirdilər. Uca Allah buyurur ki, وَلَا اِنْ سَأَلْتَهُمْ مَنْ خَلَقَ السَّمَاوَاتِ وَالْاَرْضِ لَيَقُولُنَّ اللّٰهِ Ey Muhammed, onlardan soruşsan ki, göyləri yeri kim yaradıb? لَيَقُولُنَّ اللّٰهِ Mütləq və mütləq deyəcəklər ki, Allah. Başqa cavab yoxdur. Onlar buna etiqad edirdilər. Elə isə nə üçün lə iləhə illallah demədilər? Çünki bilirdilər ki, lə iləhə illallahın ehtiva elədiyi məna bu deyil. Aydındır. Ona görə ilah kəlməsi, lə iləh, iləh, mənası nədir? Məbud, yəni ibadət olunan şey. Və ilah məfhumu da genişdir. Nəyə ki, ibadət olunur o ilahdır? Hətta ola bilsin, gözlə görülməyən şey olsun. Məsələn, hansı bir fikir, əqidə, ideologiya? İnsan ona qulluq edir, ona ibadət edir. O, onun ilahıdır. Və adam üçün mal, mülk onun ilahı olur. Onun məbududur. Həyatının qayəsi odur. İlah məhfumu genişdir. Və hətta demək ki, lə iləhə illallahın mənasında Allahdan başqa məbud yoxdur. Hətta bu da səhvdir. Niyə? Çünki axı Allahdan başqa məbudlar var axı. Mən deyirəm ki, Allahdan başqa məbud yoxdur. Amma var. Necə yoxdur? Kimsə dağa ibadət edir, kimsə qəbrə ibadət edir. Ona görə düzgün mənası budur ki, lə məbudə bi haqqı illallah. Allahdan başqa ibadətə layiq olan məbud yoxdur. Yəni, Allahdan başqa haqq məbud yoxdur. Lə iləhə illallahın mənası budur. Ona görə lə iləhə illallahın iki rukunu var. Bir nəfi, bir də isbat. Nəfi, yəni inkar, bir də isbat, yəni təsdiqləmək. Çünki nəfi olmadığıca isbatın mənası yoxdur. Nəfi olmadığıca isbatın mənası olsaydı, faydası olsaydı, Məkkə müşriklərinə fayda verərdi. Çünki onlarda isbat var idi. Onlar Allah Azza və Cəlləni qəbul edirdilər. Nəfi yox idi. Allahdan qeyri-məbudları inkar etmirdilər. Ona görə birinci nə gəlir? Nəfi. Lə iləhə. Bütün batil məbudları inkar, sonra isbat. İllallah, Allahdan başqa. Ona görə uca Allah buyurur ki, وَمَنْ يَكْفُرُ بِالطَّاغُوتُ وَيُؤْمِنْ بِاللَّهِ Kim tağutu inkar edib Allaha iman edərsə. Deməli, birinci nə gəlir? İnkar. Çünki inkar olmadıqca isbatın heç bir faydası yoxdur. Faydası olsaydı, Məkkə müşriklərinə fayda verərdi. Və həmsinin bilmək lazımdır ki, lə iləhə illallah necə bəzi əsərlərdə gəlib cənnətin asarıdır. Mən qalə lə iləhə illallah daxaləl cənnə. Kim lə iləhə illallah desə, daxil olar cənnətə. Lakin hər bir açarın o dişləri olduğu kimi, lə iləhə illallahın da özünün dişləri var. Necə ki, açarda o dişlərdən biri əyri olsa, biri əksik, biri artıq olsa, o açar asmayacaq. Lə iləhə illallah da belədir. Ona görə, digər hədislərdə, mən qalə lə iləhə illallah daxaləl cənnə, kim lə iləhə illallah desə daxil olar cənnətə, bəzi qeydlərlə gəlib. Məsələn, gəlib ki, mən qalə lə iləhə illallah muxlisan. Kim xalis şəkildə, ixlasla lə iləhə illallah desə, yəni riya ilə yox, o daxil olar cənnətə. Deməli, münafiqlər buradan çıxdı söylə. Çünki sən desən ki, mən qalə lə iləhə illallah daxaləl cənnə şərtsiz,
Münafiq də deyirdi la ilahe illallah. Amma ixlasla demirdi axı. İkiyüzlüklə deyirdi. Və başqa bir hədisdə gəlir ki, mən qalə la ilahe illallah sadiqan min qalbihi. Kim qəlbində sadiq şəkildə la ilahe illallah desə. Deməli, bunu yalandan deməli deyil. Bu sözdə sadiq olmalıdır. Və sən bu kəlmənin mənasını bilməyən birinə gəldinən ki, denən la ilahe illallah, hansısa xristiyana. Hə? Denən ki, la ilahe illallah, Muhammed Rasulullah. O da desin, sonra denən ki, sən müsəlman oldun. Heç mənasını bilmir. Yox, deməli, mənasını bilmək də şərtdir. Bu kəlməni sevmək, bu kəlməni deyənləri, həmçinin bu kəlmənin tələblərinə əməl etmək, boyun əymək. Tələblərindən birisi nədir? Allah Azza və Cəllə şərik qoşmamaq. Hə? Və bu kəlmənin tələblərini qəbul etmək. Ona görə alimlər deyiblər ki, la ilahe illallah şərtləri var. Elmdir, yəqinliyidir. Yəni, bu kəlməni deyərkən şəkdə olmamaq, yəqin olmaq. Sonra inqiyyətdir, qəbuldur, sıdqdır, ixlasdır, məhəbbətdir və s. Hafiz İbn Əhməd Əl-Həkəmi rəhməhullah şeirində deyir ki, Əl-ilmu وَالْيَقِينُ وَالْقَبُولُ وَالْاِنْقِيَادُ فَضْرِ مَا أَقُولُ وَالصِّدْقُ وَالْإِخْلَاسُ وَالْمُحَبَّةُ وَفَقَّكَ اللَّهُ لِمَا أَحَبَّ. Bir beyt şeirdə 7 şərti də toplayıb. Aydındır. Və sonra Muhammedun Resulullah şəhadəti. Muhammedun Resulullah şəhadətinin tələbi nədir? Qısa olaraq desək, Peyğəmbər sallallahu aleyhi və səlləmin əmir etdiyiləri şeyləri yerinə yetirib, bu bir. İkincisi, qadağan etdiyi şeylərdən çəkinmək. Üçüncüsü, xəbər verdiyi şeylərdə onu təsdiqləmək. Və dördüncüsü də Allah Azza və Cəlləyə onun şəriəti, buyruğu, sünnəti üzərə ibadət etmək. Yəni, bir adam deyəndə ki, və əşhədu ənə Muhammədə Rasulullah bu nə demək istəyir? Yəni, mən şəhadət edirəm ki, mən şahidəm ki, Muhammed sallallahu aleyhi və səlləm Allahın qulu və rəsuludur. O demək istəyir ki, mən Muhammed sallallahu aleyhi və səlləmin əmr etdiyi şeyləri yerinə yetirəcəm, qadağan etdiyi şeylərdən çəkinəcəm, gücüm çatan qədər və onun Allah barədə, əvvəlki qövümlər barədə, qeyb barədə, ümumən verdiyi bütün xəbərlər təsdiq edirəm və Allah azza və cəlləyə onun şəriəti və sünnəti üzərə İbadət edirəm. Bu şəhadətin müxtəsər olaraq mənasıdır. Və kim bunu izhar etsə, o müsəlmandır. Kim bunu izhar etsə, La ilahe illallah Muhammedun Resulullah desə, o müsəlmandır. Zahirən. Zahirən. Batini hesabı Allaha qalıb. Ona görə Peyğəmbər sallallahu aleyhi və səlləm münafiqlərlə müsəlman kimi müamilə edirdi ya, yox, müsəlman kimi müamilə edirdi. Baxma ki, onlar həqiqətdə kafir idilər. Çünki bayaqlar qeyd etdiyimiz o La ilahe illallahın, Muhammed Rasulullahın bu iki şəhadətin şərtləri onlarda yox idi. Ödənməmişdi. Münafiq idilər. Zahirən İslamı izhar etmişdilər. Ümumiyyətlə, bir kəsin İslamı nə ilə bilinir? Qısa olaraq, O kəs ki, özünü İslama nisbət edir və mən müsəlmanlardanam deyirsə, yaxud İslama xas əməllərdən nə isə izhar edirsə, o zahirən müsəlmandır, qutardı. Ta ki, bunun əksi izhar olana qədər. Ta ki, yalan dediyi, hilə etdiyi və s. həqiqətdə kafir olduğu, zındıq olduğu ortaya çıxana qədər. Zahirən o nədir? Müsəlmandır. Məsələn, tanımadığın birisi, lap darül küfürdə, adından, anasının, atasının adından şübhələnmişsən ki, bu müsəlman ola bilər və deyirsən ki, sən müsəlmansan, deyir bəli. Həmin anda sənə vacibdir ki, onu müsəlman kimi qəbul edəsən. Heç o şəhadət demədi ya. Hələn biz danışmırıq, namaz, oruc, heç şəhadətini eşitməmsən. Dedi ənə muslim, mən müsəlmanam. Sənə həmin anda vacibdir ki, onu müsəlman kimi görəsən. Həmin anda. İndi o yalancı olsa, sonra bilinsə, başqa məsələdir. Biz o andan danışırıq. Əksindən, ziddindən danışmırıq. Və məsələn, bir insanın örfən, coğrafi olaraq, biz nə deyirik? Coğrafi müsəlman. Hə? Bu kəlmə
Bu həqiqətən də belədir. Yəni, necə? İslamın qəbul elədiyi bir terimdir, bəli. Yəni, bir adam müsəlman ailədə, müsəlman ana-atadan doğulubsa, o müsəlman kimi qəbul olur. Yəni, əsl olan budur. Kafir ola bilər, ola bilər. Amma əsl olan budur. Ona görə hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, hər doğulan fitrət üzərə doğulur. Hansı fitrət üzərində? İslam fitrəti. Sonra onu anası Yahudi, sonra onu anası, atası, valideynləri ya Yahudi, ya Nəsrani, ya da Məzusi edir. Yaxşı, uşaq doğulub, ana atı onu Yahudi etmədi, Məzusi etmədi, Nəsrani etmədi. Fitrəti üzərində qaldı, qalmadı. Bayaq nə dedi? Bir insanın müsəlman ailədə yetişməsi, müsəlman ana atadan olması zahirən onun müsəlman olduğunun əlamətlərindəndir. Amma müsəlman olmaya bilər, olmaya bilər. Hə? Biz ilkin variantdan danışırıq. Zahir olandan danışırıq. Hətta sahabə tabiin dönəmində fətihlər vaxtı necə idi? Məsələn, bir yeri fəth etməmişdən qabaq, döyüşməmişdən qabaq xəbər yollayırdılar ki, İslamı qəbul eləsinlər. Və qəbilənin və ya o əşirətin başçısı, böyüyü gəlirdi, özünün müsəlman olduğunun, qəbiləsinin İslamı qəbul etdiyini elan edirdi. Bununla da hökm verilirdi ki, oranın əhalisi nədir? Müsəlmandır. Təsəvvürlə, ola bilsin ki, o kənddə, o şəhərdə neçə min adam yaşayır. Neçə min adamın zahirən müsəlman olduğuna o qəbilənin başçısının şəhadəti ilə hökm verildi. Belə oldu, yoxsa gedib bir-bir qapılar döyüldü? Yox. Aydındır, zahirən bir insanın müsəlman olduğuna bu cür hökm verilir. Və şəhadət də onlardan birisidir. Kimsə La ilahə illallah Muhammedur Rasulullah şəhadətini dilinə gətirirsə, hə, zahirən o müsəlmandır. Ona görə kafir biri İslamı qəbul etdiyidə ondan ən birinci tələb olunan nədir? İki şəhadət. Kafir bununla müsəlman. Və sonra digər şəriyyətin hökmləri ona başa salınır, tələb olunur, qadağalar və s. Lakin bununla kafir müsəlman olur. Və sonra Peyğəmbər sallallahu aleyhi və səlləm ikinci rukun olaraq buyurur ki, və iqamis salə və namaz qılmaq. Əs-salə mənası lüğətdə dua deməkdir. Ərəblər deyəndə ki, əs-salə, yəni dua. Amma şəri olaraq mənası, çünki biz həmişə deyirik, bir şeyin lüğəvi mənası ilə şəri mənası ayrıdır. Düzdür, arada bağlılıq var. Hə. Bağlılıq olmasaydı, o ibadətə saləh deyilməzdi. Aydındır. Lüğəvi mənası dua deməkdir. Amma şəri mənası, istilahi mənası nədir? Təkbirlə başlayıb, salamla bitən xüsusi sözlərdən və əməllərdən ibarət olan bir ibadətin adı. Və sual verilsə ki, namaz, 5 vaxt namaz nə zaman fərz edilib? Hicrətdən bir il qabaq, İsra gecəsi, Bi'isətin 9-cu ilində. Bi'isət deyəndə nəyə nəzərdə tutulur? Yəni, Peyğəmbər sallallahu aleyhi və səlləmə peyğəmbərlik veriləndən 9 il sonra. Hicrətdən bir il qabaq, İsra gecəsi 5 vaxt namaz fərz edilir. 5 vaxt namaz. Lakin bundan qabaq namaz var idi, var idi. Ona görə İsradan qabaq nazil olan ayələrdə baxın, namaz var idi, nə qədər ayələr var. Namaz qılırdılar, lakin 5 vaxt qılmırdılar. Və bəzi rəvayətlərdə gəlib ki, 2 vaxt qılırdılar. 2 rükət, 2 rükət olaraq. Səhər, 2 rükət, axşam, 2 rükət. Və hicrətdən bir il qabaq 5 vaxt namaz əmr edilir. Və Abdullah ibn Məsud radiyallahu anhu deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləmdən soruşdum ki, Eyyül əməl əhəbbu ilallah, azza və cəl. Allah azza və cəlləyə əməllər içərisində ən sevimlisi hansıdır? Peyğəmbər sallallahu aleyhi və səlləm dedi ki, əssalatu alə vaqtihə, öz vaxtında qılınan namaz. Dedim, bəs sonra hansı? Dedi, birrül valideyn,
valideynlərə itayət. Sonra hansı? Dedi ki, əl-cihadu fi səbilillah, Allah yolunda cihad. Onu bütün əməllər içərisində Allaha ən sevimli əməl öz vaxtında qılınan namazdır. Və bir hədisdə gəlir ki, qiyamət günü qulun hesaba çəkiləcəyi ən birinci əməl də namaz olacaq. Və ondan sonraki əməllər ona görə hesaba alınacaq. Namaz yerində olsa, yerində olacaq, yerində olmasa, ondan sonraki əməllər də ona görə çətinləşəcək. Və sonra Peyğəmbər sallallahu aleyhi və sələm buyurur ki, üçüncü rukun olaraq və itə izzəkə, zəkat vermək. Zəkatın da mənası, iki mənası var lüğətdə. Onlardan birincisi nəmə mənasındadır, ikincisi ət-tathir və ya tahara mənası. Ərəb dilçiliyində, ərəb dilində zəkat deyiləndə iki şey nəzərdə tutulur. Birincisi artmaq, böyümək, çoxalmaq, inkişaf etmək. Zəkatın mənası budur. İkinci mənası təmizləmək, paklıq. Və biz dedik ki, lüğəvi mənanın şəri məna ilə əlaqəsi var. Doğrudan da belədir. Bu ibadət ona görə ibadət adlanıb ki, bu ibadət ona görə zəkat adlanıb ki, çünki zəkat malı azaltmır. Əksinə, möminin malına bərəkət qatır. Onu artırır. Həm əcir baxımından, həm də belə. Ona görə bu ibadətə deyiblər zəkat. Yəni çoxaldan, artıran, inkişaf elətdirən, mala bərəkət qatan. Həm də ona görə zəkat adlanıb ki, ikinci mənası nədir? Təmizlik. Çünki zəkat malın çirkini təmizləyir. Ona görə bu ibadətə deyilib ki, zəkat. Lüğətdə iki mənası var. İstilahi mənası nədir? Müəyyən qisim insanlar üçün müsəlmanın müəyyən malında olan haqq. Bütün mala aid deyil və bütün insanlara aid deyil. Müəyyən mala aiddir. O da nədir? Məsələn, qızıldır, gümüşdür və pul vahididir. Bu qoyun, inək, bu dənli, uzun müddətli saxlanıla bilən bitkilərdir. Yəni, müəyyən qisim mallardan zəkat çıxarılır və hamıya verilir, yox. Müəyyən insanlara. Necə Allah Azəbə Cəl buyur ki, İnnəmə sədəqatü lil-füqarai vəl-məsəkin vəl-amilinə aleyhə vəl-müəlləfətü qulubuhum və fir-riqab vəl-qarimin və fi səbilillahi və bin-səbil. Tövbə surəsində. Ki, zəkat kimlərə satır? Kəsiblara, yoxsullara, zəkat işçilərinə, qəlbi İslama isinənlərə, onların qəlblərini İslama daha çox isindirmək üçün və həmçinin qul azad etmək üçün Allah yolunda cihadda borcu olanlara və yolda ilişib qalan müsafirlərə. Hətta ola bilsin, bir adam yolda qalıb, ola bilsin, öz vətənində zəngindir. Amma həmin anda ona zəkat düşür. Və həmçinin borcu olanlar. Zəkatın mənası budur. Yəni, müsəlman bilməlidir ki, yəni, onun necə ki özü Allah Azza və Cəlləyə məxsus olduğu kimi, onun malı, mülkü də Allaha məxsusdur. Zəkatda ən böyük fayda budur. Ən böyük dərs budur. Və bu, minnətlə edilmir. Bu, haqdır. Yəni, sənin malında, əgər doğrudan da sən zəkat verməyə əhli olan insansansa, sənin malının o zəkata düşən miqdarı var. O miqdar sənin deyil. O miqdar zəkat kimlərə ki çatmalıdır, onlarındır. Və sən saxlayırsan, sanki qəsb edirsən. Zəkat çıxarmamaq budur. Və şəriət bununla demək istəyir ki, sən özün Allahın olduğun kimi, sənin malın, mülkün də Allahındır. Ona görə insan öz bədəni ilə Allaha ibadət etdiyi kimi, malı ilə də Allaha ibadət edir. Və sual verilsə ki, zəkat ibadəti nə zaman əmr edilib?
Əsl budur ki, zəkat ibadəti Məkkə dönəmində əmr edilmişdi. Çünki biz Məkkə surələrində ayələr görürük ki, Aqimus salə və atuz zəkə. Namaz qılın, zəkat verin və zəkat verənlər. Lakin burada ümumi mənada zəkatdır, yəni sədəqə anlamında. Lakin şəri termin olaraq, o hansı ki, zəkatın nədən, nə miqdarda zəkat çıxarılmalıdır, necə, hansı malın zəkat nisabı nədir, bunlar hamısı Mədinə dönəmində təfsilatlı şəkildə əmr edilən zəkatın şərtləridir. Və sonra Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, və həccil beyt və savmu Ramazan. Birinci götürək Ramazan orucunu. Mənada as-savm və ya siyam deyəndə lüğəvi mənası, yəni bir şeydən imtina etmək, insanın özünü bir şeydən tutması, həbs etməsi mənasındadır. Amma şəri mənası, istilahi mənası, dan yeri ağarandan günəş batana qədər insanın yeməkdən, içməkdən və cinsi əlaqədən uzaq durmasıdır. Və Peyğəmbər sallallahu aleyhi və səlləm bir hədis-i qudsidə buyurur ki, Kullu amel ibn Adəmə ləh illə siyam. Adəm övladının bütün əməlləri ona aiddir orucdan başqa, fə ənə əczibihi. Və onun əzrini, savabını mən verəcəm. Və bu oruc ibadətinin digər ibadətdən fərqli yönüdür. Çünki oruc ibadəti həm ixlasa daha yaxın əməllərdəndir. Çünki adətən oruc ibadətində riya olmur. Həm də ona görə ki, çünki oruc ibadətinin savabını, əcrini yalnız Allah Azəvə Gəllə bilir. Və Ramazan orucu fərz edilməmişdən qabaq müsəlmanlara fərz olan oruc aşırı orucu idi. Müsəlmanlar ilk vaxtı fərz olaraq aşur orucunu tuturdular. Sonra Ramazan orucu fərz edilir və aşura orucu nə olur? Müstəhəb. Hətta bəzi alimlər deyirlər ki, aşura orucu ilə Ramazan orucu arasında başqa bir mərhələ də olub. O da hansı? Hər aydan 3 gün oruc tutmaq. Yəni, bu hesabla götürsək, deməli, müsəlmanların üzərinə ən birinci vacib olan oruc hansı olur? Aşura orucu. Sonra hər aydan 3 gün oruc tutmaq və sonra da Ramazan orucu əmr edilir. Və Ramazan orucu əmr ediləndə də 3 mərhələdə əmr edilir. Necə ki namaz və indi qıldığımız namaz ki var, indiki şəkli ilə əvvəlindən bu cür əmr edilməyib. Müəyyən dualar, müəyyən zikirlər vaxt keçdikcə namaza əlavə edilib. Məsələn, vaxt var idi, sahabələr, necə Abdullah ibn Məsudun rəvayətində gəlir, ət-təhiyyat ilə namazı bitirirdilər. İstəyən davam otururdu, istəyən dururdu. Sonra, İnna Allahu və mələikətəhu yusalluna aləl-nəbi, yə yuhəl-ləzinə əmənu, sallu aleyhi və sallimu təslimə, ayəsi nazil olandan sonra namaza salavat da əlavə edilir. Peyğəmbər sallallahu aleyhi və sələmin vəfatına bir ya iki il qalmış bir yuxu görür. Samur İbn Cündəmin rəvayətində gələn ucun hədisdir. Buxar və Müslim ittifaqla rəvayət edib. O hadisədən sonra namazın sonunda 4 şeydən Allaha sığınma da əlavə edilib. Yəni bunlar yavaş-yavaş olub. Namaz kimi digər ibadətlərdə də bu belə olub. Onlardan da birisi orucdur. Hətta Ramazan orucu. Ramazan orucu əmr edilir və aşura orucu fərzlikdən düşür. Artıq müsəlmanlara fərz olan oruc hansıdır? Ramazan orucu. Lakin indiki halı ilə yox. İlk dönəmdə necə idi? İxtiyari idi. İstəyən Ramazanı tuturdu, istəyən tutmayıb fidyə verirdi. Heç bir üzr olmadan. Xəstə deyil, sağlamdır, tutmur. Fidyə verir. Verirdi. Sonra ayə gəlir ki, fəmən şəhidə minkumu şəhrə fəliyəsum. Bu ayə yetişən mütləq bu ayı oruc tutsun. Bununla o hökm nəsx edildi. Bu artıq ikinci mərhələsi idi. Artıq nə olur?
Ramazan ayı gəldi, mütləq oruç tutmalısan. Əgər sağlamsansa, fidyə keçmir. Amma başqa bir işgəl var idi. O da nə idi? İftarı açanda yatana qədər nə yedin, içdin odur. Yatandan sonra artıq durub nəsə yeyib, içib əlaqədə ola bilmərsən. Əgər bütün gecəni olurdu bəzi sahabələr ki, sahura qədər, yəni fəcrə qədər oyaq qalacaqsansa, bütün gecəni yiyib içə bilərsən. Amma yatdığın, adətən də sahabələr işə namazından sonra yatırdılar. Yəni bir növ onlara qalan nə idi? Məğribdən işə arası yiyib içmək. Yatandan sonra və salam. Sahura durum, yatım bu yox idi. Belə idi. Sonra bu da ləvh edilir. Hansı ayə ilə? Uhillə ləkum leylətə siyamu rafatu ilə nisəikum. Bəzi qardaşlar bu ayəni sual verir ki, Allah Azə və Cəllə bu ayə niyə indirib? Allah Azə və Cəllə buyurur ki, Ramazan gecələri yoldaşlarınızla əlaqədə olmaq sizə halal edildi. Yəni, əvvəl qadağan idi, hə, bu mənada. Və bu ayə ilə nə olur? Və sonra ayənin davamında kulu və şrabu hətta yetəbəyyənə ləkumul xaydul əbiyyədu minəl xaydul əsvədu minəl fəcr. Hə, qara sap, ax sapdan ayrılana qədər yeyib için. O hökum ləvq olunur və indi tutduğumuz oruc bu halına gəlir. Yəni, Ramazan orucu belə üç mərhələ ilə əmr edilən ibadətlərdən. Və sonra Peyğəmbər sallallahu aleyhi və səlləmin deməsi ki, və həccil beyt, Kəbəni ziyarət etmək. Əl-həc mənası qəst etmək, yönəlmək deməkdir lüğətdə. İslahi mənası da məlumdur. Allah Azəbə Cəllənin evini və orada ziyarət olunacaq yerləri ziyarət etmək. Şəriətin qayda qanunlarına uyğun şəkildə. Buna deyirlər həc ibadəti. Yüce Allah buyurur ki, وَلِلَّهِ عَلَى النَّاسِ حِجُّ الْبَيْتِ مَنْ اِسْتَطَعَ اِلَيْهِ سَب۪يلًا Gücü çatan kəslərin Allahın evini, Kəbəni ziyarət etmələri Allahın insanlar üzərində olan borcudur. Və həcdə ən böyük faydalardan birisi, həmçinin buna daxildir ümrə, nədir? İnsan ora gələndə, qardaşlar, Allah Azzə və Kəllənin qüdrət nişanələrini görür. Bu termini eşitmişsiniz də, qüdrət nişanələri, qüdrət əlamətləri, şairullah həm də budur. İnsan ora gedəndə Allah Azzə və Cəllənin qüdrət əlamətlərini görür. Bu nə deməkdir? Yəni, məsələn, biri, dinsiz birisi, mənə gəlib desə ki, mənə iman etdiyin Allahın, yaradanın qüdrətini isbat elə. Elə formada ki, yəni, sən desən ki, sənin öz varlığın bu ona keçməyəcək. Niyə? Çünki o axı Allahın varlığına inanmır. Ona görə sənə belə deyir. Sənin iman etdiyin Allahın. Qüdrətini mənə isbat elə, göstər. Yəni, dinivin gücünü. Həmin adamı aparırsan Məkkəyə. Hə? Orada görülən hər şey Allah Azzə və Cəllənin qüdrətinin nişanələrdir. Adama deyirsən ki, bax, sən də demirsən hər şey materiya ilə həll olunur, biznesinə, puluna, parayla, reklamla. Adam var ki, yeryüzündə, məsələn, dünyada elə bir yer yoxdur ki, bəlkə orada onun heykəli olmasın. Bu heykəllər, şəkillər nə üçün də onu tandasan deyə. Peyğəmbər sallallahu aleyhi və səlləmin heç bir yerdə heykəli yoxdur, amma onu sevən milyonlarla insanlar var. 10 milyon, 100 milyonlarla, milyardı keçib ona iman edən. Və məsələn, hər şey materiya ilə, reklamla, pulla həll olunursa, tamam. Onda məsələn, meydan oxuyuruq da, deyirik ki, fərd olaraq sən yox, bütün dövlətlər yığılın, bir dənə gözəl bir bina tikin və elə eləyin ki, insanlar mallarından keçsin, təsəvvürlə adam boğazından keçsin, qırağa pul atsın ki, gedib oranı ziyarət edəsən. Eləyin bunu, yəni 14 əsrdir, 1400 ildə heç kim eləyə bilmir. Amma balaca bir Kəbə, kub şəklində binadır. Görürsün, Kəbəyə gedən yanında o boyda bina var. Möhtəşəm, heç kim başını qaldırıb ona baxmır. Kəbə möhtəşəmliyi qabağında hər şey itib. Hamı ora baxır. Yaxşı, bəs cəmaatı ora cəlb eləyən nədir? Yəni, mən xeyri ola tutaq ki,
boğazımdan kəsib qırağa pul atıb ora gedib oranı ziyarət eləməliyəm. Nə üçün? Mənə nə vadar eləyib? Yaxşı, məni ora vadar eləyən nədirsə, qoy səni də, sənin etiqadın başqa şeyə vadar eləsin. Sən də bir bina tik. Hə? Fikir versən. Bununla sən ona Allah Azza və Cəllənin qüdrətini göstərmiş olursan. Dinin gücünü göstərmiş olursan. Əgər bunu kimsə inkar eləsə, inkar eləmək rahatdır. Amma gərək qaydadır ki, inkar edəndə onun alternativini ortaya qoymalısın. Vəssalam. Əgər, məsələn, biri desə ki, 2 üstəqəl 2 bərabərdir, 5, səhvdir, onda düzünü göstərməlisən. Səhv demək asandır. Düzünü qoy ortaya, dinlən ki, 4-dür. Aydındır. Və həmçinin həc ibadəti Hasan əmr edilib. Ən axırda əmr edilən ibadətlərdəndir. İxtilaflıdır. Ya hicrətin 9-cu, ya da 10-cu ilində. Ona görə Peyğəmbər sallallahu aleyhi və səlləm, fikir verin, həcdən qabaq bütün ibadətləri eləmişdilər. Namaz qılırdılar, zəkat verilirdi, oruz tutulurdu, cihad edilirdi, qurban kəsilirdi, fitrə sədəqəsi və s. və ilaxır. Tək qalmışdı həc. Və Allah Rasulü aleyhissalatu vesselam ömründə bir dəfə həcc edib. Və həcc edəndən sonra Arafada ayə nazil olur ki, Əl-yəvmə əkməltu ləkum dinəkum. Bugün sizin dininizi tamamladım. Doğrudan da həcc ilə din tamamlandı, tamamlanmadı. Din tamamlandı. Ona görə o günə nə deyirdilər? Yəvmə ikməli din. Dinin tamamlandığı gün. Və həcc ilə din tamamlanır. Və həmçinin qardaşlar, bu hədisdə biz tərtibata fikir versək, birinci Peyğəmbər sallallahu aleyhi və səlləm nəyi qeyd elədi? Şəhadəti. Və birinci şəhadəti qeyd etməsinin səbəbi bəllidir. Çünki kafir bununla müsəlman olur. Sonra ikinci rükun olaraq nəyi zikirlədi? Namaz. Namaz da dedi ki, şəhadətdən sonra İslamın ən böyük rükunudur. Və bilirsiniz ki, ibadətlərin növləri var. Onlardan birincisi nədir? Bədəni ibadətlər. Və namaz bu ibadətlərdən birisidir və birincisidir. Ki, insan öz bədəni ilə Allaha ibadət edir. Buna deyirlər ki, bədəni ibadət. Və namaz o ibadətlərdəndir ki, onun tərkində heç bir üzr yoxdur. Ona görə şəhadətdən sonra ikinci yerdədir. Tərkində heç bir üzr yoxdur. Yəni, məsələn, adamın imkanı yoxdur, zəkat vermir, həcc eləmir, sağlamlığı yerində deyil, oruz tutmur, cihad edə bilmir, qurban kəsə bilmir, filan əməli edə bilmir. Amma namaz üçün belə bir üzr yoxdur. Bir dənə son hədd nədir? Adam elə bir haldadır ki, uzanıb, hətta bədənini də tərpədə bilmir. Yalnız gözünü qırpıdır. Hətta bu məqamda belə Şeyxülislam İbn Teymiyyə rəhməhullah deyir, ona vacibdir ki, o halda öz qəsdi ilə, hətta göz qapaqlarını tərpədərək öz içində ibadət eləsin. Hətta o məqamda namazı tərk etməyə heç bir üzr yoxdur. Ona görə alimlər namazın tərkində ixtilaf ediblər. Ki, namazı tərk edən dindən çıxır ya yox. Bu böyük ixtilafdır. Çünki namazın tərki üçün heç bir üzr yoxdur. Və namaz o ibadətlərdəndir ki, gündəlik ibadətlərdəndir. İllik, ömürlük ibadətlərdən deyil, gündəlik ibadətlərdəndir. Və tərk olunması üçün heç bir üzr olmayan. Sonra nə gəldi? Zəkat. Namazdan sonra. Zəkat da hansı ibadətlərdəndir? Malı ibadətlərdən. Namaz, bədəni. İkinci, zəkat, malı ibadətlərdən. Və zəkatın da namazdan sonra gəlməsinin səbəbi həm də budur ki, çünki Allah Azza və Cəllə də Quranda belə zikr edir. Quranda baxın, Allah Azza və Cəllə adətən namazla birlikdə zəkatı əmr edir. Aqimus salə və atuz zəkə. Namaz qılın, zəkat verin. Gəlmir ki, məsələn, namaz qılın həcc edin, namaz qılın oruz tutun, namaz qılın cihad edin. Amma gəlir ki, namaz qılın və zəkat verin. Ona görə Peyğəmbər sallallahu aleyhi və səlləm də namazdan sonra zəkatı qeyd elədi. Və bu da illik ibadətdir, imkanı olan üçün.
Yaxşı. Zəkatdan sonra nə gəlir? Oruc və ya həc. Bunda alimlər ixtilaf ediblər. Ki, zəkatdan sonra gələn ibadət hansıdır? Orucdur, yoxsa həcdir? İbn Ömər radiyallahu anhumənin bu rəvayətinə gəldiyi də bu rəvayət müxtəlif formalarda nəql olunub. Biz oxuduğumuz rəvayətdə birinci həc gəlir, sonra oruc. Məsələ, İmam Buxari rahimahullah bu hədisi iki yerdə nəql edir. Bir, Əl-Cəmi'us-Sahihin əvvəlində 8-ci hədisdir, bir də təfsir kitabında. Buxari neçə yerdə rəvayət elədi bu hədisi? İki yerdə, İbn Ömərdən. Birində oruc qabaq gəlir, birində həc. Birində oruc qabaq gəlir, birində həc. Lakin zahirən belə görünür ki, Buxari rahimahullah həcci orucdan qabaq görürdü. Ona görə həmin rəvayəti əvvəl gətirir. Və həmçinin Əl-Cəmi'us-Sahihdə kitablar ki var, namaz kitabı, tohid kitabı, zəkat kitabı, həc kitabını oruc kitabından qabaq gətirib. Və bəzi alimlər belə deyiblər ki, həc zəkatdan sonra gəlir. Niyə? Deyiblər tərtibə görə. Fikir verin. Deyiblər namaz bədəni ibadətdir. Sonra nə gəlir? Zəkat malı ibadətdir. Sonra nə gəlir? Həc. Həm bədəni, həm də malı ibadətdir. Ona görə tərtibatda zəkatdan sonradır. Və İmam Müslim rahiməhullah da İbn Ömərin bu hədisini kitabında 4 sənədlə nəql edib. 4 sənədlə. İkisində həc qabaq gəlir, ikisində oruc. 50-50-yədir. Lakin o rəvayətlərin birində İbn Ömər radiyallahu anhuma hədisi rəvayət edəndə deyir ki, zəkat Soğumu Ramazan və Həccil Beyt. Ramazan orucu və Kəbənin ziyarəti. İbn Ömər birinci hansını dedi? Orucu. Bu hədisi eşidən ravi İbn Ömərə deyir ki, həc sonra oruc. İbn Ömər deyir, yox. Həkəbə səmiətuhu min Rasulillah. Peyğəmbər sallallahu aleyhi və səlləmdən belə eşitdim. Birinci oruc, sonra həc. Ona görə bəzi alimlər deyir ki, doğru olan budur. Birinci oruc, sonra həc. O bir rəvayətdə ravilər məna ilə rəvayət etdiklərinə görə orada yer dəyişmə olub. Həm də oruc ibadəti elə bir ibadətdir ki, illi ibadətdir, zəkat kimi. Həc isə ömürdə bir dəfə vacib olan ibadətdir. Ona görə oruc həcdən daha öncüldür. Həmçinin müsəlmanların çoxsu həc edə bilmədikləri halda çoxsu hər il oruc tuta bilir. Hətta bəzən namaz qılmayanlar da. Həmçinin İbn Ömərin deməsi ki, həkədə səmiətuhu min Rasulillah sallallahu aleyhi və səlləm, mən Peyğəmbər sallallahu aleyhi və səlləmdən belə eşitdim, bu, burada böyük fayda var. O da nədir? İbn Ömər radiyallahu anhumənin hədis rəvayətində necə dəqiq olması. Yəni, belə baxanda deyərdi ki, nə fərq var? Əsas odur ki, mən insanlara çatdırım ki, İslamın rukunu 5-dir. İndi birinci orucu qeyd elədim. Ya zəkat, zəkatı, ya zəkatı, ya həcci, fərq etməz. Ona görə ravi deyəndə ki, həc sonra oruc, İbn Ömər etiraz edir. Deyir, yox. Oruc sonra həc. Çünki mən Peyğəmbər sallallahu aleyhi və səlləmdən belə eşitdim. Ona görə hətta bir gün biri İbn Ömər radiyallahu anhumanın yanında asqırır. Asqırandan sonra nə deyirlər? Elhamdülillah. O da deyir, elhamdülillah, əlavə edir. Və salatu alə Rasulillah. İbn Ömər həmən etiraz edir. Deyir, elhamdülillah alə kulli hal. Hər bir halda Allah həmd olsun. Yəni, artıq şeyə ehtiyac yoxdur. Peyğəmbər sallallahu aleyhi və səlləmdən belə öyrənmişik. Ona görə Muhammed Baqir, rahiməhullah, o şiələrin 5-ci imam dedikləri, Əhl-Sünnə alimlərindən Muhammed Baqir, rahiməhullah, deyərdi ki, mən hədis rəvayətində İbn Ömər kimisini görmədim. Peyğəmbər sallallahu aleyhi və səlləmdən nəsə eşitsəydi,
onu olduğu kimi artırmadan, əksiltmədən necə var elə də rəvayət edərdi. Və bu məsələdə onun misli başqa birisini tanımıram. Barakallahu fikum və sallallahu alə Muhammed və alə alihi və sahbihi və səlləm.